faktor kimi kabul edilir. Bugün de şahsiyetin mənəvi psixoloji hazırlığında ve onlara döyüş əzminin aşılanmasında musiqinin rolu Müdafiə Nazirliyinin Hərbi Orkestr Xidməti 1992-ci ildə yaradılıb. Elə o dövrdən Hərbi Orkestr təkcə hərb musiqilərinin ifasına deyil, həm də orduda nizam intizamın, təlim-tədrisin mütəşəkkilliyini təmin etməyə müvəffəq olub. Bu orkestrin rolu çox böyüdü bizim ordumuzda. Keçirilən tədbirlərdə və onu deməliyəm ki bayram günlərində siz bəlkə ola bilsin eşitmişsiniz ya görmüşsünüz bütün bizim Bakı garnizonda hərbi orkestrlə parklarda yürüşlər keçirilir və xalq da öz hərbi orkestrlə görür və eşidir. Hərbi musiqiçi və dirijor kadrların hazırlanması, bütün qoşun növləri üçün hərbi orkestrların yaradılması və yeni repertuarın formalaşdırılması, zənginləşdirilməsi ordumuzda hərbi musiqi sahəsində atılan ciddi addımlar hesab edilir. Müdafiə Nazirliyinin hərbi orkestri da peşəkar musiqiçilərdən ibarətdir. Çox olar ki, dirijorluqla məşğulam və bəzi tədbirləri konsertlərdə, bəzi böyük salonlarda, filarmoniyada, musiqi akademiyada biz böyük proqramla, konsert proqramla çıxış edirik. Və çalışırıq ki, hər zaman tədbirlərdə, dövlət tədbirlərində, konsertlərdə vətənpərvər ruhda Azərbaycan haqqında mahnılar ifa edək. Gənc nəsil. Bu musiqinin təsirləri altında o qoşunların hərəkətini görərkən belə bir oğlan uşağı görməzsiniz ki, istəməsin, o da əskər ki, olsun. Bəli, musiqi həm də böyük psixoloji təsirə malikdir. Vətənpərvər ruhda musiqilərlə böyüyən nəslin amalı da, sevgisi də vətəndir, xalqdır. 8 Hacıyeva, Zaur Dadaşov, ASTV Xəbər.